Xalq artisti Emin Ağalarov həyat yoldaşı Alyona Gavrilovanı evlilik il dönümləri ilə bağlı təbrik edib. Mətbuatası xəbər verir ki, Emin Ağalarov bununla bağlı Instagram hesabında paylaşım edib. O toylarından olan fotolara il dönümümüz mübarək sevgilim, hər şeyə görə sənə təşəkkür edirəm deyə Emin yazıb. Qeyd edək ki, Emin Ağalarov Alyona Gavrilova ilə 2018-ci ildə evlənib. Cütlüyün Afina adında qızları var.